Kişi qadından davaya qalxsa, əslində biz davanın əleyhinəyik ki, bunları danışırıq, tutaq ki, biz dava üçün demirik, biz birlik üçün danışırıq mövzunu. Amma kişi qadınla davaya qalxsa, mütləq qadın qalibdir. Qadın kişiyə qalibdir. Qadının qüdrəti daha çoxdur. Təbiət baxımından kişi güclüdür, fiziki baxımdan güclüdür, səsi qalındır, çox vaxt boyu hündürdür. Amma bunu kompensasiya eləmək üçün Allah qadına bəzi ruhi qüdrətlər verib ki, kişi bu qüdrətindən sui-istifadə eləməsin. Əslində, qüdrətin əhəmiyyətli hissəsini qadına verib. Kişinin elə hayküyü var, qışqırığı var. Qadın düzgün idarə eləsə, kişinin zülmündən özünü qoruya bilər. Və ona hakim ola bilər, onun hərəkətlərinə hakim ola bilər. Kişi ailə başçısıdır, deyir, rəisdir, amma hansı baxımdan?